ve cənablar, sizi bir-birindən ləzzətli təyamlarla tanış edən ləzzət dolu, yarış dolu veriliş Suna ilə yeməyə dəyər başladı. Çöl masalıdır ayrılık çocuğum. Kuma karışır, yol olur ayrılanlar çöle. Kervanlar geçer heybeleri kahırla yüklü kervanlar. Tepinir dururlar yüreklerinin hemen üstünde. Nenem anarış koyun. Yunu bir karış koyun. Çoban senden küsüldü. Südü ver barış koyun. Ya ne alaka Mercan ya? Yani şurada... Yani çok duygusal, çok güzel, çok geçenek bir şiir okurken bu neydi şimdi? Bakın görün koyunu nece sevir çoban. Yani ben koyunu mu anlatıyorum bunu? Sen bu şiirden bunu mu başa düştün Mercan? Ay Mercan'ım, Mercan'ım. Vallahi sonunda Mercan bilmirem ne yapacağım senle. Mercan bugünkü yarışmacımız kim? Bugünkü iştirakçımız Samire'di. Ha, sen ne olur sen şiirden vazgeç. Sen Samire'yi anlat bana. Anlat Samire nasılsın, nece, nasıl yapabilecek mi? Hına aparıcısıdır. Deyir yemeği pişirmeye normaldir ama esas insanın enerjisidir. Her şey yaxşı olacak deyir. Ne bileyim çok pozitifdir. Ama çok pozitif ya. Ne desem böyle bundan razıyım. Ay, yeter ki güzellik olsun, yeter ki mutluluk olsun. Çok yani bakalım nasıl olacak ya, hiç eleştirmiyor, hiç yorumlamıyor, bu da güzel diyor, bu da güzel. Yani öyle bir karakteri var, çok tatlı aslında ya. Ama bu yarışmada özü değil, yemekleri tatlı olanlar kazanır. Ya senin de var ya, tek derdin yemek, kahve, yemek, kahve. Tamam hadi gel, hadi kahve içelim, ben de içmedim hakikaten. İcazet verin bayağı şehirden birinde değil. Hadi de tamam, hadi de. De öyle bitirelim, sonra da kahve içelim. Sonra da ne olur sen iştirakçımızla pazarlığa git. Hadi de, sen de bitirelim bugünü, tamam hadi sen de, de. Lay lay öküzüm lay lay. Suna ile yemeğe değerde günün iştirakçısı Samire. Belli. Necesin Samire? Süper. Görsen diyor ki maşallah. Helasan, helasan. Bize özünden danış. Ben Allah verdiği ova Samire. Kuna yaxta aparıcısıyam. Təşkilatçısıyam hem de. Haxşta? Her bir şey. Bize bir haxşta diyebilirsen. Yaşıllara yaşıllar, haxışta, hasardan boylaşırlar, haxışta, Suna ilə programının yarışmacıları, haxışta, kazanmak için savaşırlar, haxışta. Bu haxıştan elə bir yoldan tapmışsan. Buyur, menyunu haxışta təqdim elə. Deməli, ilk yeməyimiz olacaq kutab. Ondan sonra şorbamız olacak lobya şorbası ve kanadlı, kartoşkalı, yani biraz böyle terevezli ana yemeği olacak ve şirniyat olacak, yüngülvari bir şirniyat olacak. Samira'dan böyle bir performans gözlüyorum ki, Samira ham her şeyi yiyir, her şeyi beğenir hamıda. İnşallah ki bugünleri de geçen süfrə açar, geçen tatlı yemekler pişirir inşallah. Biz de yiyerek onun yemeklerini beğenirik. Çok sade, tez bazar. Yani böyle deyik de, uşağın böyle o menüye, yani uşağı da versen onu hazırlayacak. Samira Hanım özü çok güzel hanım, bakımlı hanımdır. Düşünürüm ki alınar, yani alındıra bilər. Ama yemeğiyle çok arası yaxşı da değil pişirme mevzularında. Yine de her şey olabilir. Menyuna güvenirsen? Menyuma gördüğüm kadarıyla diğer yarışmacılarla haradasa rəqib kimi normaldır. Tam belə deyə bilmərəm, mən şef poveram, ən nə bilim də belə lüks bir restoranın poveri kimi özümü təqdim eləyə bilmərəm. Ancaq normal evimə qonaq gələndə və yaxud da harasa gedəndə o sifir açılanda mən onu bəyənəcəyim bir tərzdə menyudur. Sence qonaqların yemeklerini beğenecek? Qonaqlar bilirsiniz necədir? İnsan herkesin bir karakteri olur. Düşünürüm ki, qalib olmasam belə, haksızlık yüzünden qalib olmayacağım.
Özünü təqdim elədin, menyunla tanış oldu, haqşdan da dedin. İndi gəl gedək alış-verişə. Biz gedək alış-verişə, mən də elə yol üstü qaydaları izah edeyim. 4 yeməyi pişirmək üçün 2 saat vaxt verilir. İstifadə edəcəyiniz ərzaqları almaq üçün 30 dəqiqə vaxt verilir. Bitki yağları, şəkər tozu, duz, istiot xaric ancaq 30 dəqiqə müddətində aldığınız ərzaqlardan istifadə edə bilərsiniz. Masaya 4 yemək və içkilər xaric başqa bir şey qoyula bilməz. Hər hansı bir xüsusi ingredientiniz, ərzağınız varsa, özünüzlə gətirə bilərsiniz. İştirakçılar günün sonunda təqdim olunan yeməkləri 10 ballıq sistemlə qiymətləndirir. Əgər iştirakçı 30 dəqiqə ərzində alış-verişi tamamlayıb, 2 saat ərzində 4 yemək hazırlayıbsa, həmin iştirakçının xal vermə sistemi 3-dən başlayır. Aparıcının da xal vermək səlahiyyəti var. Yıxılıyam. Çox. Hə, istəyirsiniz bir 5 dəqiqə gözünüzün acısını alın, sonra başlayaq. Yatmaq istəyirəm. Aç gözlərini, Sabirə. Əziz Megastor, salamlar. Hazırsansa başla. Amma tələs. Əvvəlcə tərəvəzdən başlayıram. Çətin soyulacaq. Bunlar təzə kartofdur. Bunları nə edirsən? Qutab eləyəcəm. Qutab? Hı-hı. Ət qutabı? Göy qutab. Bir dənə tez, bir dənə tez. Soram qaçdıq. Ayıldın elə bil. Ayılmışam da. Ayılmaya bilərəm bu qaça-qaçda. Soram istiyot. Sok. Meyvə şirəsi həmən. Sən yatırsan. Hanım, hanım salfetka, hanım. Nə qaldı? Hər şeyi almısan? Biberlə pomidor qalıb, onu götürürəm. Onunla da bitiririk. Bir də qalıb kakao tozu. Onu da gedin götürün. Pomidor, bir də qırmızı biber. Qana da artırım. Aa, çörək! Alış-verişi bitirdinsə, gedək kassaya. Yorulmamısan? Yox, yorulmamışam. Samirə, heç olmasa indi ayıl. Ayılmışam. Yuxulamırsan? Marketdə bir buğum yattın ha. Çox şirin yuxu gəlmişdi. Deməli, duzu, istiotu, şəkər tozunu və bitki yağlarını biz veririk. Bunları xaricində ancaq marketdən aldığın ərzaqlardan istifadə edə bilərsən. Hər şey əla deyə, sadəcə özün yoxsan mətbəxtə, yatırsan. Yəni, gördüyünüz kimi saçımı yığmışam. Hər kəs mətbəxtə belə olmalıdır əslində. Ən azından bağlamalıdırlar, amma məndə dırnaqlar yoxdur. Gördüyünüz kimi, yəni saç bəxti yığılırdı, çərqəli. Evdə necəyəmsə belə. 2 saat vaxtım var. Hazırsansa başla. Başladıq. Ya Allah. Artıq yarışmanın 3-cü günüdür və mən özümlə burada heç kimi rəqib görmürəm. Deməli, birinci ana yeməkdən başlayırsan. Maraqlı gedişdi. Əvvəlcə ana yeməkdən başlayıram. Bir də şorba. Atıram lobyanı, atıram tez. Yəni bişsin. Çünki bu gec bişir. 2 saat ərzində, hə, çox çətin menyu seçməyib, yəni mənim kimi. Mənim menyum çətin idi, çatdırmadım. Amma Samirə xanımın seçdiyi çox çətin menyu deyən çatdırar məncə. Amma göyərtini burada təmizləyim, görəsən. Necə eləyim? İstəyirsənsə, gedək sahil metrosunun yanında təmizləyək. Əgər bu lobya supu məndəyən sup olsa, Quba mətbəxinin supu olsa, mən ona yaxşı qiymət verəcəm.
yox əyəm olmasa, yenə dəyərləndirəcəm onun dadına görə. Dedim, orada köhnə kartoşka versinlər, təzən çətindir, bax gedir. Kartoka nə lazımdır, zəng gəlsin, zəng geçsin. WhatsApp-la yoxsa normalda? Sənə ən çox WhatsApp-da zəng edirlər, yoxsa belə? Mən WhatsApp zənglərinə çox cavab vermirəm, çünki bəzən görsən ki, keyfiyyəti aşağı olur da o zənglərin, yaxşı eşidilmir. Ona görə özümə əziyyətə salmaq istəmirəm. Şorba lobya şorbası, lobya şorbasıdır və bəlkə başqa cür hazırlayıb, onu bilmirəm indi. Onu yəndən sonra biləcəm ki, bu mənim xoşladığım tərz şorbadır ya fərqlidir. Samirə, işlər nə yerdədir? İndi keçəcəm qutaba, az qalır. Üçüncü yeməyi deləsəm heç nə, elə bir çətinlik qalmayıb. Təkcə qutab qalır. Bunlar elə qaynayacaq, blender atacağım. Vəssalam. Bəli, çox sadə menyu seçib. Demək olar ki, o qədər sadə menyudur ki, misal üçün onun pişirdiyi o qutabı, belə deyək də, mən gözü yumulu pişirərəm. İsti yemək supdur, sonra salatdır. Yəni, salatı yerinə ora qutab yazılıb. Yəni, qutab salat deyil, qutab qəlyanaltıdır. Çox rahat səni. Dünya aləmi vecinə deyil. Belə yaxşıdır da. Yəqin ki, xına aparmaqda, yuxuda da haxışda deyim sənə. Haxışda belə də, mən tez-tez dəyişiklik edirəm. Yəqin haxışdanı arada ingiliscə də deyirsən də. Haxışda. Ay, yox. İndi başlayacaqlar. Yox, belə dilimlədi, bunu böyük elədi, o birisini balaca elədi. Asan bir yeməkdir də, yenə də deyirəm. Çox asan, vaxtı çox az aparan. Yəni, gündəlik, hər gün bişirdiyimiz bir yemək. Əslində, uzun-uzun olmalıdır, mən də bilirəm. Amma nə olacaq? Dad olaraq əsas önəmli olan dadıdır yeməyin. Samirə! Bəli. Vəziyyət nə yerdədir? Əla, gözlədiyimdən də rahat, gözəl, yağ kimi. Baxın, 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 necə gedir? Yağ kimi. Çox sadə, tez bazar. Yəni, belə deyək də, uşağın belə o menüyə, yəni uşağa da versən, onu hazırlayacaq. Belə baxıram, tez bitirəcəksən. Hələ rayona gedib gəlməyə də vaxtın qalacaq. Aa, nə gözəl. Mən bilirəm də, görsünüz, ona görə rahat idim. İndi mən bir şeyi etiraf eləmək istəyirəm. İnşallah ki, yadlarına düşməz. Mən buna, bu yeməyə turşu da qatıram. Amma bu dəfə unutmuşam, alça turşusu almalıydım. Alça turşusu almamışam, yəni. Bir dənə onu unutmuşam. Yeməyimiz hazırdır. Bir, ikisi hazırdır demək olar. Geçirik qutaba. Qutab üçün xəmir yoğurub, lavaş açmadın axı. Yox, lavaş var. Bəlkə də çoxu bilmir ki, hazır lavaşdan da qutab eləmək olar. Hələ lap rahatı var. Qonaqlara göyərtinin yerində yersən, özləri alıb yiyir. Əsəlam. Day sənsən, ən rahatın deyəcəm. Balaca kağıza qutab yaz bir, oxuyub başa düşəcəklər, bəs səhəlidir. Qutab bir salat deyil, qutab kimi yeməklər qəlyanaltı sayılır və bu da toylarda, restoranlarda blinçiklər, qutablar və yaxud tartaletlər verilir. Qədim dünya tarixi kitabındakı ilk insanlar var deyə, onlar səndən daha səliqəli yemək pişirirdilər. Daş dövrü. Neçə dəqiqəm qalıb? 1 saat 15 dəqiqəm qaldı. Əla, əla.
bilirəm ki, şirniyyat yaxşı olar. Samirə xanım, asan bir şirniyyat seçib. Şirniyyat sevən insanım, amma biraz çətin bişirilən şirniyyatları sevirəm. Samirə, iş gedir. Yaxşıdır, normaldır. Da bundan artıq nə olsun? Qonaqların gəlir, Get masanı hazırla, tələs. Kaş ki, bir saat vaxt versəydiniz. 2 saat çox vermişsiniz var. Hələ belə sürətli iştirakçımız olmamışdı. Yeməkləri bitirdinsə, get masanı hazırla. Dedim onda süfrəni, gülləçəklərini bir-bir, bax beləcə sərim süfrəyə. Süfrəni elə bil ütüləməmsəni, xəbərim var. Heç nə olmaz, nə olacaq, təmiz də əsas. Qatdalanır da gələnə qədər. Sunay xanımın hədiyəsi. Suna xanım, Suna. Suna xanım. Baxdım var hələ, rahat ol. Ona görə də mən rahat-rahat işimi görürüm. Ay Allah, bıçaq gətirməmişəm. Nə? Bıçaqla yiyəcək nə var ki, heç nə? Gülü də yemirlər, amma stolun üstündə olmalıdır. Elə bildim, yeyirlər, ona görə gətirmişəm, ey gülü. Təbii gülləçəkləridir. Hamısında şam idi, mən də gülləçəkləri elədim. Samirə, boşqabın biri hanı? Mən 4 nəfər bilirdim axı. 4 nəfər deyilik. Zərifə xanım, Həbbə xanım, mən, Nailə xanım da var. Deməli, Nailə xanımı hesaba almamsan da. Fikrimdən bitti, yayınıb. Bilsə qırğın düşəcək. Mən niyə belə elədim axı? Bəlkə özün yeməyib boş qabını ona verəsən. Əb yox, mən yemərəm. Deyərəm ki, mən bugünləri yemirəm. Deməli, masanı da bitirdin. Əynini dəyişəcəksən? Hı-hı, mütləq. Kartoşka döymüsən sən buna. Amma kartoşkanın dadı yoxdur. Var. Qatıdır. Biraz çocuk maması gibi olub. Dadı var, amma mənim tam ağız dadım olan bir şey deyil. Hər şey bir-birinə qarışmışdır. Əsli kənd yeməyi istəyirəm, pişirmişəm mən. Yeməyin özənsiz. Yeməyin adı cır burda. Bir de salata gözlerken kutap geldi, bu ne Allah'ım dedi. Samireciğim, bu ne şıklık, bu ne güzellik. Demek ki yemekler çattı, her şey bitti, süslenildi. Hem de bahtından çok. Öyle mi? Hadi tamam, hadi gel bakalım. Demiştim size, güvenirim özüme. Samireciğim, güller. Vallahi gelin kız masası gibi olmuş. Canımın içi, niye bir iştirakçımız yok mu? Yanlış saymışam. Yani kız say olarak 4 kişi düşünmüşüm, ümumi olarak bizim. Beni saymadı. 4 nəfər. Yok, estağfurullah. Özüm niye dedim ki hesaplamamışam, yemeği olarak. Peki bunu oraya koyaydın. Olur. Öyle, ay sen git karşıla, bari ben yardım edeyim, ne yapayım? Ne yapayım Mercan, ben onu bir yer değiştireyim mi? Gelmişsin, buyur. Teşekkürler.
hoş geldin Zarifeciğim. Zarife, masaya kömek etmiyorum ha. Sadece bir neferin unutulmuş, onu oraya geçirtirem. Tamam. Hoş geldin Zarifeciğim. Nasılsın? Yaşşı. Rahatsın bugün. Yaşşı. Evet, rahat gördüm. Dur, ben de oturuyorum. Ders giymişim rengileri bugün. Evet, siz bugün. Ben de ama bugün masaya uygun giyinmişim ha. Böyle, ah, geldiler. Kızım hiçbir... Aleyküm salam. Hoş gördük. Necəsiz? Yaxşısınız? Sağ olun, hoş gəlmisiniz. Hər şey yaxşıdır. Maşallah. Maşallah, gününüz olsun, günümüz. Aa, beni çok alıştırdılar. Buraya hep böyle bir sandık geliyor. Vallahi bakalım. Tamam. Hoş geldin Nalecim. Hoş bulduk. Gel Nale, orada mı yerim? Gel. Gel, seni şöyle alalım Nalecim. Teşekkür ederim. Hamınıza. Ay, çok sağ olun. Şıksın Nalecim. Çok sağ olun. Siz de. Çok teşekkür ederim. Ve son işrakçımız da dedim ve geldi. Necəsən Samira? Çox sağ ol. Sən necəsən? Maşallah. Hər gün. Çatdıra bilirsən yeməklərimi. Hazırdır. Habibə, insan sözünün üstünə gəlir. Gəl. Sağ ol canım. Ay, nə qədər tatlısın bugün yenə belə. Nə qədər yaraşmış saçların. Çox sağ olun. Valla Habibə, insan lafının üstünə gəlirmiş. Dedim ki, bu masaya ben bugün Habibi bekliyorum. Habibi ne? Habibe. Habibi diyorum. Habibi. Ey Habibi. Habibi vallahi. De bizim soy ismimiz. Gerçekten vallahi. Mi? Aa, bilmeden dedi. Habibe, bugün senden çok yorum gözlüyorum. Neye göre başa düştüm? Başa düştüm. Samiram, canım Samiram. Ay canım. Samira öncelikle arkadaşlar bugün bizi 4 nefer zannediyormuş. Bir neferlik servisini yadından çıkmış. Servis yoktur, ruçkayla yazılıb, örtüyü çok səliqəsizdir. Dur, hemen Nailəyə bak, bismillah. Nailə ne kadar doğrulamışdı. Kampot. Ne yapalım? Yani Mercan'ım, ne yapalım? Süpa mı başlayalım yoksa yorumla mı başlayalım Samira'yı? Böyle Samira'yı... Ben geldim sonra arkamca danışsın. Tamam, hadi sen supunu... Valla yemekleri çok iyi gözlüyorum Samira. İnşallah. Ama... Sen git, biz danışalım. Danışalım, hadi. Haydi arkadaşlar. Başlayabiliriz. Bir dakika, ben Zarife'den başlamak istiyorum. Buyurun. Hayş edirem. Zarife, senden bugün yorum gözlüyorum. Tamaşacılarımız da senden bugün yorum gözlüyor. Haydi canım. Yani... Qeyri-adi heç nə yoxdur masa düzənində, yəni gündəlik evdəki süfrədir, yəni gündəlik süfrə. Fərqli bir dənə güllərdir. Heç bir şeydə fərq yoxdur, yəni sadə, çox sadə. Yəni, belə deyim də, qonaq süfrəsi deyil. Yəni. Ən azından qalınıq da, yəni fikir verməli. Ola bilər süfrə, köhnə süfrə olsun. Bunun mesleklə alakası var mı? Dünən tartışmışdı. Ola bilər, bəli. Ola bilər ki, süfrə köhnə süfrə olsun. Amma ən azından onun səliqəsinə, onun təmizliyinə, ləkəsinə... İşte, dünən bunu danışmışdıq. Yəni, bunun mesleklə alakası var mı? Yox. Demək olar ki, elə gözüm hara sataşırsa, bütün ləkədir. Çox. Belə deyək. Çox. İnşallah. Habibə sabırsızlanıyor. Habibə'ye başlayacağım da bitmeyecek, onun için bitmeyecek. Habibə başla, göm. İlk gözümə dəyən boş qabların səhv qoyulmaq idi. Bu bir. Süfrə vaxtı var idi. Burada da ütü var. Süfrəni ütüləyə bilər. Tək ləkə orada deyil, burada da ləkələr var. Yəni, sarı səhv. Mən Suna xanıma qatılıram. Ay Samirə, bu işlərin axırı necə olacaq? Bilirəm, nələr danışırlar. Düz deyirlər də, boşqabın biri yoxdur. Bu xırda küsur deyil. Boşqabı özümə qoymamışam. Çünki mən biraz həyəcanlıyam. Mənim evimdə qonaqdılar da. Özüm yemək pişirəndə mən yemək yiyə bilmirəm. İyi məni tutur, qoxusu yeməyin. Şorbada nə gözləyirsən? Bəyənəcəklər. Bəyənməz, yalandan desələr ki, ay belədir. Yəni, onu biləcəm ki, yalan deyirlər də, bəyənilməsə. Bu yemək bəyənilməyə bilməz.
Ya bak, ben de üzülüyorum neye göre biliyor musunuz? Ben bunu Samira'ya soracağım. Hakikaten kaç gündür artık bu program başladı? Kendisi de iştirakçıydı bu programa. Duyuyorsun değil mi? Samira gülüyor şimdilik. Samira diyor ben sonra. Sen servise devam et ama biz kulağın bizde olsun Samira. Kaç neçe gündür beraberiz, danışıyoruz bu barede. Ama bazen işte dünen de onu dedim ya, insanın bazen de içinde yoksa... Neyse, ben umut ederim yemekler güzel. Sofra düzenine vallahi Samira, çok özür dileriz ama biz yemekler... sen özür... Kendine başka bir kapta. Ama istersen bizim kaplarımız var. Sonra da gel. Hatta Suna Hanım, koy gidelim. Boşkap da temizlenmeyelim. Boşkaplar çekti gel. Şu içindekiler ne bütün bütün? Onlar kozdu. Ha. Şimdi gara lobya çorbası değil mi? Şimdi bu çorbayı ben birinci defa içirem. Tadına göre ben değerlendirebilirim. Ama daha önce içen varsa Nail'e senden başlayayım. Ben bu çorbadan ümumiyyətlə içmedim. Ben özüm bu çorbanın elə bir ki başka cür formasını evde hazırlayıram. Yani bütün şəkildə qalan bir formasını hazırlayıram. O da yani ki tamamilə dadı çox başqa olur da çox ləzzətli olur. Bunda ne var? Bunda demək olar ki dad olan şey yoxdur. Fasulya, qoz. Qoz. Yani ben heç bir dad hiss eləmirəm. Kartoşka. Heç bir nəyisə dadını hiss eləmirəm. Elə kartoşka döymüsən sən buna. Hı. Ama kartoşkanın dadı yoxdur. Var, var, kartoşkası var. Mən hiss eləmirəm. Soğanı da var, kartoşkası da var, lobya var, qoz var. Yani yeyəndə ağızda bir dənə qoz diridir, onu yedim, onu hiss elədim. Düzdür, mənim xoşuma gələn nənəm bişirirdi, həmişə sulu lobya. Sən daha öncədən yedin mi bu çorbadan? Bundan yemədim, dediyim ki, nənəmin həmişə elədiyim sulu lobya, yəni o qalıb ağrımda, ən dadlı. Amma yəni, deyim ki, dadı yoxdur, dadı var da yəni. Əlinin dadı var xanım. Xoşun gəldi. Yəni, tam ürəyimcə deyil, belə ürəyim gedmək kimi dad deyil, amma lap dadsız da deyil. Yəni, yenə bilər yəni. Hə, yəni, yemək olar. Evet, səndən canım. Mən bir söz deyim, bir blogger kimi deyim bugünləri. Bugün blogger gibi konuşmak. Bəli, məhz bu yeməyə görə dəyərləndirmək istəyirəm. Tabii. Bu yemək Quba mətbəxinin, bizim Azərbaycanın Quba mətbəxinin yeməyidir. Bəyənmədim deyil, yəni sən bugün bizim qabağımıza zərfədən fərqli olaraq supu gətirmişsən, isti yeməyi gətirmişsən. Bəli. Bir damcı duzu və turşusu olsaydı, normal, geçen gün. Evet, sadece ben tabii ki sunumdan çok narahatım. Dediği gibi ben başta birinci böyle gelende bu kadar hayal kırıklığına uğradım ki sonra servislerine baktığımda şunlar beni çok narahat eder. Şu lekeler, yani çorbayı servis eden de. Bunlar beni çok narahat eder ve o yüzden biraz hayal kırıklığına uğradım. Ama dedikleri gibi biraz daha özenle, biraz daha şeyi olan olsaydı daha tatlı bir çorba olardı. Başka çorba Əlavə sözüm odur, yemeğin adı cırbırdı. O yemeğin adı. Bunun adı cırbır mı? Bunun adı değil. Məhz o dediğim. Söylediğim. Aha, o yemeğin adı, lobya biraz yemeğin adı. Biraz duru eləyib, xəmir də qatırlar ona bəli. Sürfülü yani, başqadır, tamam başqadır. İşte, sürfülü xəmirli parmağından çəkir. Sen bunu bilerek bildiğin bir yemek olarak mı yaptın yoksa yok özünden? Yok, bildiğim yemek olarak elədim, hazırladım ama ben onu sarımsakla yeyirəm. Adı ne olursa olsun, tadı bize nece geldi, onu değerlendirmelerini son varsa onu da alayım artık salata geçelim. Bitti, ben de bitti. Senin bitti. Yani dadı var, xanımın əlinin dadı var ama benim tam ağız dadım olan bir şey. Yine de ama diyorsun elinin lezzeti var Samira. Nale senin var mısın? Ben de ilk defa lobya ile piştiğine göre yani yine de diyorum ben bunu mercisini yemişim. Kokusu yani çok şey. Onu okşuyor biraz. Sadece olarak belki de biraz duz əlavə eləsəm
Elə də düzdür. Yəni ki, bəlkə də ağız dadına uyğun olar. Vallahi Səmirə deyir, tuz burada. Tuz burada, sən burada, tuz burada. Səmirə, kokusu güzəlmiş hakikaten. Bu istiyotdu. İstiyot da lazımdı. İstiyot da lazımdı. Valla Samire. Eline sağlık. Salata ne var? Salata da vur bize. Salata ben de hazırladım. Yani soyuq qəlyanaltı gedir. Bildiğimiz kimi. Ben kutab hazırlamışam. Kutabı da salat əvəzi deyilir. Göğətidən hazırlamışam. Duz əlavə elədim. Biraz elə bir dad gəlsin. Gəp açıq gəp. En son sənin ailənkini alırsın. O yeni devam ediyor. Ben bir de gelirken su alabilirim. Kim isteyen varsa kompost var arkadaşlar. Zarife. Hemen. Qonaqların Suna xanım demiş, seni masada bitirdiler. Qonaqlar, ne bileyim. Əsəbi sən, düzün de, en çok kimde əsəblərinə toxunan? En çok düzünde kalsa, hamısı eyni sözü deyirlər, ne deyəcəm? Belə də normal, gözəl, yaxşı salat şeydir, yəni supdu pişirmişəm. Şorbanı bəyənmirlər, bəyənmədik. Bu birisi yeməyi də aparacağım. Deyəcəm, bəyənməsəz, xayiş edirəm, yeməyim. Götürəcəm hamısını. Salataya kutab gelir. Ne diyeyim, ne diyeyim. Arkadaşlar, hem size soruram, hem tamaşacılarıma kutap salat yerine geçer mi? Siz karar verin. Qatırlar var. Heç olmasa yanında qatır gətirərdi ki, yani belki biraz mən də bir özümüz oxşadardı. Mənim gözümə ilk gələn onun hazır lavaşdan hazırlanmaq oldu. Yəni xəmiri özü açdı. Valla dün benim kulağıma bir şeyler duyuyordum zaten hazır lavaştan yapmak olarmaz. Hazır lavaş. Hanımlar lütfen servis özünüz kendisi. Bundan da mı yemeyeceksin Samira? Ha? Hiç ne yemeyeceksin? Evet, senin Zarife. Hoşuma geldi yani. Dadın düzünü tutuzdurup. Yani açıq xəmirlə olub olmamağın fərqi yoxdur da. Yani əsas içindəki malzemelerini yerində eləyib. Dadı yaxşıdır. Qatıq olsaydı ama lap yaxşı olardı. Diyorum sizə, Azərbaycanda en sevdiyim yeməklərdən biridir kutab. Bitti mi Zarifə senin? Mənim də xoşuma gəldi. Yaxşıdır. Hər bir şey dadı düzü yerindədir. Amma belə deyək də xanımları dediyi kimi qatıq olsaydı lap qəşəng olardı. Samir'e katılıyorum. Çok geçen olmuş. Geçen yalnız salata sınıfına giriyor mu? Hayır. Bence girmez. Sen bunu ara sıcak gibi verdin. Biz buna ara sıcak, galyana diyoruz. Evet. Ara sıcak olarak ama restoranlarda salatların yanında koyulur da kutap. Ama salatın... Linçik de verilir. Galyana altı salat kimi gelir. Menümü getirende salatlar aynı salat yazılır. Salat olsun, galyana altı olsun. Ne gelir var? Yemek sayılır da orada. Valla kutap da bizim kalbimizde almış. Aslında çatmaz da xəmir yoğurulsa. Yani yaxşı fikirləşmişsən onu. Bir şey xəmirdən, yani hazır xəmirdən. Bəzi xəmirlər var, sırf kutab üçündür. Yani onu pişməmiş lavaşdır. Yo, bak hazır hamur olmasına rağmen hamuru çok iyi pişmiş. Yani hamurunu bilmiyorum ekran karşısındaki tamaşacılarımız nece görüyorlar bunu. Ya neye göre bu kadar tariflediler diyecek ama hanımlar hakikaten, hanımlar beyler pardon, bizi beyler de izleyebilir. Hakikaten tadı çok çok geçen. Yani ben ilk gördüğümde bu kadar ummuyordum. Hem de özüm belirledim ki bizi ekran karşısında izleyen tamaşaçı hanımlar da belki de çoklarının aklına gelmir ki lavaş hazır lavaştan kutap hazırlasınlar. Yo yo yapın. Ona göre hakikaten yapın çünkü sen bizden önce tarifini zaten tamaşacılarımıza gösterdin. Gördüler. Hakikaten ben kutap seven biri olarak söyleyeyim ki tadı çok güzel olmuş özellikle o yağlı olmaması da. Çok çok geçenk olmuş. Ekibim de arkada bakıyor ki Suna abla ilk defa böyle bir şey yedi diye. Ana yemeğimiz ne? Ana yemeğimiz toyuq kanatları, bir de yanında tərəvəzlər. Öyle mi? Ben, tamam hadi. Bekliyorum.
axır ki qolu vurdun. Əlinin duzu var, amma tənbəlsən, ayaq üstə yatırsan ey. Çox tənbəl deyiləm ey əslində, amma nə bilim deyirəm onsuz da yəni yeməkdir də hazırdır. Nə fərqi var? Çox önəm vermirəm də ki detaylara. Toyuğu diri-diri verim yesinlər, hə? Yox, elə yox. Ana yemeğimiz geldi. Bəh. Gel, toyuq kanadı. Ben orada ne görürüm? Göbelek de mi? Yok, kartoşka. Biber, kartoşka. Ha, bu kartoşka. Ayrı yerde kızarttın. Ona göre diyecektim ki çünkü tavuğun iyi kızarmış. Nasıl oldu ki diyecektim hani bunlar yanmamış. Çünkü tavuğun güzel kızarmış. Evet Habibe sen ben biraz tattın. Acı yemediğim için. Öyle mi? O biber acı olduğu için o acılık bütün yemeğe geçmiş ama geçmiş. O hoş bir tat vermiş. Geçenekti. Sadece ben acı yiyeyim. Ama yani yandıracak derecede değil. Hı-hı. Sadə, belə bir dənə məni narahat eləyən bilirsiniz nə olur Suna xanım? Bunlar. Qabıqlar. Yəni biber bişirəndə onu közdüyürsən və yaxud da isti suya salıb çıxaranda onun qabığını soyub bişirəndə, yəni bu cür nə qabıqlar onda, yəni yeməyi qızardanda. Baba. Samira bax, məndə də var. Tadını da dəyərləndir. Tadı yaxşıdır. Mən tadına görə siz yerken ben de söyleyeyim. Evet, ben tadı pis değil kesinlikle. Ama zaten bu içindeki erzaklar bir araya gelende zaten tatlı olacak bir şey. Başarıştım yani toyu, biber, pomidor, kartof. Bunlar bir araya gelende zaten lezzet oluşturan malzemeler. Ona göre. Tabii ki kötü değil ama wow mu? Hayır değil. Sadece özensiz. Yemeğin özensiz. Sadece beni narahat eden özensiz olması. Benden bu kadar. Sen Zarife, sen de... Senin bitti mi Habibe? Bəli, bəli. Dadı geçenci, hoşuma geldi. Ancak istiyotu çok geldi biraz benim için. İstiyordu mu biberi mi? Biberin acısı. Biberin acısı çok geldi. Biberi ben böyle tek yiyirəm de. Ama dadı geçenci. Elinin lezzeti var. Sadece belki de dediğin gibi bunu ikinci plana attığın için özen yok. Nail'e sen de senin de fikrini alayım. Mənim ağız dadıma uyğundur, xoşuma gəldi. Çünki mən özüm də istiyotu çox sevirəm, biberi. Yəni ki, xoşuma gəldi. Düzdür, səliqəsi biraz xoşuma gəlmədi, çox qarma qarışıq idi. Amma dadı, yəni ki, tam xoşuma gəldi. Sunumu, yəni prezentasyonu, siz, necə ki bu masaya konub, sizə servis edilməsi. Hanımlar, sustunuz bugün. Servis edilməsi də ki, yəni normal. Yəni ki, bugün her şeyi değerlendirir. Yani hamımıza qulluq elədi, hamımıza yani ki necə deyirlər. Tabii hamımız dünən Zarife de, Habibe de bize qulluq elədi. Ama siz bunları kendi arasında değerlendirmelisiniz. Bir yemekte her şeyi fikirleşerek. Yani ben dadına göre kıymetlendiririm bunu. Hı-hı. Yani belə qarma qarışıq idi çünkü her şey birbirine karışmıştı. Əsl kənd yemeği stilinde pişirmişəm mən. Sen de söyle artık. Ben de onu pomidora diyecektim. Pomidor bu formada da değil. Halqa. Aslında kabuğu soyulmuş formada. Bütün vakti o sulu olacaktı. Sulu olacaktı. Tam. Ona göre ben razı değilim. Yani o şekilde de olar. Bütün de olar. Bütün bu şekilde de olar. Kabuğu soyulsaydı. Daha benim özelliği daha. Seligeli olsaydı. Pomidor yumurta kimi yok. Yoksa şeyi çok iyi düz, çok iyi pişmiş. Yani pomidorun falan iyi mi? Canımın içi, Samira. Güzel gözlü. Güzel hanım. Tatlıya geçiyorum, tatlıyı merak ediyorum. Ne pişirdin sen tatlı? Ne pişirdin hakikaten Samira? Gülüyor Samira artık. Rafaela tarzı bir... Bu sinir gülüşü mü? Keyif gülüşü mü? Yoksa sinirden mi gülüyor? Yok, ben sinirlenmiyorum. Düşmeyi mi sıkarak gülüyorsun bana Samira? Yok, ben helen. Yok, yok. Ben de sev olan değil.
Bütün ellerle şey belə gülürdü, təbii gülürdü. Yani, mən her şeyi təbii qarşılayıram, hər kəsinə. Çünki səniyə belə gidiyor. Sanki yola verir bizi ki, yani yiyin gedin, yiyin gedin. Samirəcim, bu arada niye zahmet ediyorsunuz? Arkadaşlar, hakikaten buradan da herkese söylüyorum. Çok teşekkür ediyorum. Teşekkür ederim. Daha da güzellerine layıksız. Bu el işidir. Bunu Mardin'den almışam. Size kısmet oldu. Medyattan hatta. Mardin dostuma, buradan dostlarıma selam olsun. Çok sevilen Mardin'i. Çok da onun değerli. Onun içerisinde dostlarım. Biri de var. İki sandıktır. Ay evet. Ay, çok, hakikaten çok güzel ya. Çok teşekkür ederim. Ben gezmeklerden vaxt tapıram ki evde yemek pişirəm. Ama hoş şey oldu ki bizim yarışmamıza katıldı. Vay Samirem, Samirem, böyle bir şeyler görüyorum, farklı bir şeyler. İlk sizden başlayacağım. Gel gel, ben alayım ben. Gel alayım, şu küçük parçayı alayım. Vallahi kutabı yedim, diyetimi bozdum. Ona göre şunu balacı alıyorum. Hmm. Ne bu canım? Bu ev sayağı Rafael'dı. Yani benzer bir şeydir Rafael. Aa, yani neyden Samirem yaptın bunu? Peçeniden, gozdan, kakao. Ha? Düzdü. İçinde neler var Samireciğim? Aydınlat bize. Süt kurusu. Hı hı. Katı, yani katılaştırılmış sütü. Peçeniydi. Bir de kakostu. Ama çok güzel. Sen bunları böyle mesela daha balaca balaca da yapıp serviste. Balaca balaca da elemek olardı dedim. Balaca biraz. Yok yok, şimdi servisin gayet iyi. Hani ben sonrası için de dedim. Daha hırda hırda da yapmak olardı. Olardı. Evet, çayımızı sen mi demledin? Özün mü demledin çayımızı? Evet. Hakikaten özün demledin. İnanamıyorum. Niye? Yok, inanırım. Yok, bak şey. Evet, yorumlara Nail'e, senden, bu sefer senden başlıyoruz. Yine yani o biri yemekler kimi sərqəsi hoşuma gelmedi. Biri büyük, biri balaca. Yani en azından bunları hiç olmasa bir yani ki ölçü de eləyə bilərdi Samirə xanım. Bir kalıba, herhangi bir bəli, kalıba da koyabilir. Hatta yani ki bunları bir ölçü de eləməyib. Ondan əlavə yani ki onları geçen akurat hiç olmasa yığardı. Bir gül fasonunda, bir çiçek fasonunda eləyirdi. Yani necə gəldi elə eləyib, bir iki küftə eləyib atıb oyana ki, indi birazdan qazan atacaq. Amma dadı həqiqətən, yenə də deyirəm, dadı xoşuma gəldi. Dadı qəşəngdir, mənim də xoşuma gəldi. Üstündə şokolad da olsaydı pis olmazdı. Üzərinə biraz şokolada ilə qaplansaydı. Yani belə bəzəsəydi, ayrı tək qablarda biraz şokolad, nə bilim, yanına çeylək falan nəsə də belə. Evet, buna çilek de, yanına böyle çilek de geçen. Ancak dadı çok geçendi. Ellerine sağlık. Dadı hoşuma geldi çok. Vallahi böyle pıtı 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 geçiyoruz Habibe. Səliqəsinə katılıram. Dadı geçendi. Kəm şirin. Yani baxan kimi bildim içinde ne var. Çünkü ben de hazırlayıram. Ben biraz onu blenderda üyüdürüm. Ama blender yani mərtəbə mərtəbə xodları var da bilirsin. Az çox, lap çox, az gözündə biraz üyüdüb qarışdırsaydın, onun peçenisi də tam qarışardı. Yəni dediyin kimi xırçıldısı da qalardı. Kaş ki biraz daha soyuq olaydı. Soyuq. Ben de Habibe, biliyor musunuz, bir piramit pasta vardır. Bəli. Piramit şeklinde yapalar. Peçenyadan hazırlar. Peçenye kırılar. Bəli. Aslında o peçenyeler de öyle sevigeli değildir. Aksine elinde kalır. Tadı ona çok okşuyor. Evet. Çok çok okşuyor. Aa, buradan da tamaşacılarımıza söylemiş olalım. Bunu her istediğiniz formada yapabilirsiniz. Ama böyle yağlı kağıtla üçgen yapan da, buzluğa da atan da, hatta yendikçe çıkarılır bizde. Bəli. Tekrar buzluğa konur ki daha uzun dayansın diye. Ama Samira, yine söylüyorum, elinin lezzeti hakikaten var.
adam var ki tembellik eləyir bişirməyə, sipariş eləyir hardansa. Amma mən ev yeməyinə üstünlük veririm. Yox, bugün hər şeyi də özün yaptın. Hakikaten çok teşekkür ediyorum. Tatlı yiyoruz. En son tatlıdan sonra bal göndermeye bayılıram ki puanları ona göre bal gibi versinler diye. Hanımlar, sizi içeriye alıram. Samireciğimle böyle artık oh gün bitti. Samire ile biraz baş başa danışalım. Siz de güzel ballarınızı verin. Tatlı yediniz tatlı. Tatlı bal istiyoruz. Tatlı. Evet, tatlı bal istiyoruz Samireciğime. Masa düzeni, yani eğer mertebe mertebe müqayisə ediriksə, en sonda gerek bu masa ola. Yani dünenki hanımla ben bu masanı müqayisə edirəm. Özümle bu masaların heç birini müqayisə etmirəm. Çok eskililer var idi ve bu masaya vereceğim kıymet 3. Masa düzeni çok böyle berbat, yani böyle deyək də gözləmədiyim. Mənim masaya verəcəyim bal. Masada qızıl güllərdən başqa heç nəyi bəyənmədim. Açıqcası, yəni gül sevənəm, qızıl gül ləçəklərini bir dənə bəyəndim. Masa düzəninə verəcəyim qiymət 3. Şorba qarşımıza çox qatı şəkildə gəlmişdi və yəni biraz bərbat halda görüntüsü, yəni qaşıq hamısı çirkli formada gəlmişdi. Şorbaya verəcəyim qiymət isə şorbaya verəcəyim bal 4. Qonaq süfrəsi üçün uyğun görmürəm, amma dadı pis deyildi yəni. Və məndən şorbaya veriləcək qiymət 5. O salat deyil, o soyuq qəlyan altıdır. Dadı qəşəng idi, yalan deyə bilmərəm. Xəmiri özü açmamışdı, amma dadına görə, duzuna görə ona verəcəyim qiymət hazır xəmirdən hazırlanmış bir belə deyək də lavaşın içinə göyətləri doğramışdı. Verəcəyim bal 5. Salat olmasa da, qutab olsa da xanımın hazırladığı, Samirə xanımın dadı çox bəyəndim. Yəni içindəki ərzaqları yerində idi, duzu, dadı tam yerində idi. Qutabımıza verəcəyim qiymət İstəmişdi özənli olsun ki, limon qoymuşdu, göyərti üzərinə səpmişdi. Amma yəni limonu yəni 2-3 yerə qoya bilərdi, məsələn də özən göstərə bilərdi. Onun acılığı da orada dedim, boğazımı yandırdı. Mən acı yemək sevmirəm. Ona görə də o yeməyə verəcəyim qiymət 4. Pomidorlar əzilmişdi, yeməklər qarşıya kimi qarışmışdı. Amma dadına görə mən ona 6 bal verərdim. Toyuq yeməkləri olanda içindən həmişə mən qanadları seçirəm. İstər kebabında, istər fərqi yoxdur. Qanad seçib yenəm. Ana yeməyinə verəcəyim qiymət 7. Rafaella deyilib, amma qarşımıza Rafaella gəlməmişdi. O Rafaella deyildi. O qarışqa yuvasıydı. Dadı pis deyildi. Ona görə də ona verəcəyim qiymət 4. Orada ən çoxu da mən Çeni dadı hiss elədim, çonu dadı hiss elədim. Yəni mənim şirniyyata verəcəyim bal. Dadı qəşəng idi. Süfrədə dediyim kimi Samirə xanımın əlinin dadı duzu qəşəngdir. Şirniyyatı sevdiyim üçün və dadı da qəşəng olduğu üçün 6. Samirə ya, ya bunu söyləyəcəm Samirə. Burada program başlamadan kim söyledi onu? Nailə. Nailə. Nailə dedi ki, burada yazı var. Samirə, itiraf et. O yazı edin. Çıxsın görək nə. O burada. Yazı. Dua yazdırmışam ki, mənə xal versinlər. Ya çok tatlı Özüm Samirə. Özüm de təəccübləndim vallahi. Hakikaten orada yazı var. Samirə bunu kamera arkası söyledi mutlaka dedim. Canım tamaşacılar bunu duymuş. Cadı ettirmiş ki bunu bal verelim diye. Samirə bugünü biraz değerlendir bize. Bugünü... Yaxşı keçdi. İnsan düzdür, özünün günündə həyəcanlı olur, narahat olur, gərginlik olur. Ancaq mən bu dəfə, yəni bu yarışmada həm sizi çox sevdim, çox əyləncəldi, çox gözəl enerji aldım sizdən. Amma ben fikirləşdim ki, bugün bu haftanın 4 iştirakçısı da
Aslında hamınız böyle sakitsiniz. Agresif değilim. Agresif değilsiniz. Seni eleştiriyorlar, gülüyorsun. Olabilir, ben böyle sevirem herkes diyorsun. Herkes her şeyi aynı düşünebilmez ki. Ona göre herkesin fikrine hürmetle yanaşıram. Peki tekrar çok teşekkür ediyorum Samire. Sabah kimin gününü? Nailenin. Sabah Nailenin günü, bakalım ay Nale şöyle yaparım, benim yöremin yemekleri şöyledir böyledir dedi. Bakalım sabah Nale ne yapacak? Son günü, son iştirakçımız, bu haftanın son iştirakçısı. Sabah görüşmek üzere, çok sevirem sizi, öpürem. Vıy vıy.